Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün formatımızdan fərqli olaraq sizinlə uşaqların sevdiyi bir yeməyin hazırlanmasını paylaşacağım. Boranı və yaxud da balqabaq deyək. Biz boranı aşı deyirik. Çox dadlı olur. Dənələrindən də ayrıca istifadə eləyirik. Onu da deyim ki, bizdə uşaqlar ancaq bu formada yeyə bilirlər balqabağı. Çünki başqa cür şirniyyatını hazırladım, sokunu çəkdim, heç cür sevdirə bilmədim. Mən özüm də aşı bu formada hazırlayanda çox sevirəm. Əvvəlcə dilimlərə bölüb sadə formada içini təmizləyirik və qabığını soyuruq. Qabığını nazik də soya bilərsiniz. Mən biraz qalın soyacağım, çünki qabığını da ayrı bişiririk. Sadə az suda çox dadlı olur. Ona görə belə deyək, qabıqlarını ətli saxladım. İstəsəz siz tamamilə kəsə bilərsiniz ki, itkiyə getməsin. Əgər qabığı istifadə eləməyəcəksinizsə, tam axıra qədər kəsin ki, israf olmasın. Yarım stəkan su töksəz, məncə bəs eləyəcək. Və digər qalan hissələri isə zövqünüzə uyğun formada doğrayın. Mən biraz kiçik doğrayıram ki, yağı, duzu və şəkər vuracam çox az, daha çox canına çəksin. Ona görə biraz kiçik hissələrə böldüm. Daha sonra isə üzərindən 1 yemək qaşığı və yaxud da 2 yemək qaşığı duz töküb qarışdırıb saxlayırıq. Təxmini 1-2 saat saxlasaz bəsdir. Gördüyünüz kimi belə suyu çıxır. Bunu atacağım. Sadəcə videoda göstərmək üçün bu formada nəlbəkiyə tökdüm ki, yəni öz suyunu buraxır və yumşalır. Duzu ona görə qoyuruq ki, yumşalsın, yaxşı bişsin. Çünki biz onu birbaşa bişirəcəyik, qaynatmayacağıq. Aşın altına düzəcəyik. Ona görə də 2 dəfədə amma yuyun. Duzda saxlayın, yumşalsın, amma sonra 2 dəfədən, hətta 3 dəfədən yaxşıca yuyun ki, duz canında qalmasın. Və soğanı, narın doğrayırıq. Daha sonra döşəmə aş bişirmək qaydası kimi bişirəcəyik. Mən bu qaydanı qaynanamdan öyrəndim. Soğana da biraz duz vururuq ki, dadlı olsun. Qaynanam aşı bu formada bişirir. Döşəməni hər cür bişirir. Toyuqla, balıqla, mal əti ilə və hamısı dadlı olur. Həqiqətən həm əli ləzzətlidir, həm də öz kəşfləri var. O yeməkləri çox dadlı olur. Mən heç kimdə boranını bu formada bişirən görməmişəm, düzünü desəm. Biz də başqa cür bişiririk boranı aşı. Amma bunu daha çox sevdim. Tavaya biraz duru yağ tökürəm. Qazandara dəmləyə bilərsiniz. Fərqi yoxdur, seçim sizin. Və boranların suyunu əlimizlə yaxşıca sıxırıq. Nə qədər yusaz da, yuyub suyunu süzsəz də canında su qalır. Möhkəm sıxırıq. Tavaya düzəndən sonra 2-3 yemək qaşığı şəkər tozu əlavə edirik. Daha sonra soğanı və mən sarı kişmiş, uşaqlar sevir, kişmiş tökürəm. Bu formada istağa qoyuruq ki, biraz şişsin. Və daha sonra onu da deyim ki, çay maşı tökəcəm. Çay maşını da gəlib qaynanam gildə gördüm. Bizdə biraz iri olur maşlar, yerindən asılıdır. Satışda elə çay maşı deyirlər. Adi döşəmə aşlarda istifadə olunur. Daha sonra isə düyümüzü əlavə edirik və yağı əridib tökməyi sevmirəm. Ona görə də birbaşa aşın üzərinə qoyub bu formada dəmə qoyuram. İnanın çox dadlı olur, sınaya bilərsiniz. Və aşımız tam hazırdır. Hətta boranın üzərinə onda deyim ki, şəkər tökənməmişdən əvvəl qara istiot da vurmaq olar. Ədviyyat işi zövqə görədir deyə mən yemək bişirəndə heç kimə ədviyyat məsləhət bilmirəm. Duzlu, duzsuz zövqə görə dəyişə bilir. Amma həqiqətən boranın ən sevimli halıdır deyə düşünürəm. Uşaqlar da sevdiyinə görə çox sevinirəm ki, belə faydalı qida yeyəcəklər. Nuş ömrüm nuş. Boranı da dadlı diyor. Belə pişirinə dadlı olur da. O biri yeyə bilmirsiniz deyə belə pişirdim. Qabıqlarını isə bu formada qaynatdıqdan sonra çox yumşaq və çox dadlı olur. Nuş eləyə bilərsiniz. Göz haqqınızı halal eləyin. Bugünlük bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər. Növbəti videolarda görüşənədək.